Əmək pensiyasının bir növdən başqa növə keçirilməsi üzrə qaydalar müəyyənləşir. Bununla bağlı əmək pensiyaları haqqında qanuna dəyişikliklər edilir. Qanun layihəsi Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin mayın 22-sində keçirilən iclasında müzakirəyə çıxarılıb. Qanun layihəsinin 34.1-1-ci maddəsinə əsasən əmək pensiyasının avtomatlaşdırılmış qaydada bir növdən başqa növə keçirilməsi əmək pensiyasının daha yüksək məbləğdə hesablanmış digər növ əmək pensiyasına hüququ yarandıqda həyata keçirilir. İclasda çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib ki, əmək pensiyaları haqqında qanuna dəyişikliklər nəticəsində pensiyanın bir növündən başqa növünə keçid elektron qaydada təmin ediləcək və bu da ildə 6-7 min vətəndaşı əhatə edəcək. Dəyişikliyin 4 qrup düzəliş üzərində qurulduğunu qeyd edən Naziri bildirib ki, yeni qanun layihəsi sosial ədalət prinsipinin qorunması və vətəndaşların rifah halının yaxşılaşdırılmasını nəzərdə tutur. Əgər vətəndaşın eyni anda iki hüququ yaranarsa, məsələn, həm ailə başçısını itirməyə görə, həm də yaşa görə pensiya almaq hüququ olursa, mövcud qanunvericiliyə əsasən bir pensiyadan digərinə keçid yalnız onun yazılı müraciətindən sonra baş verə bilər. Vətəndaş desə ki, yaşa görə verilən pensiyanı yox, ailə başçısını itirməyə görə verilən pensiyanı istəyir, bu zaman müraciət edir və onun hüququ təmin edilir. Biz də ən yüksək pensiya hansıdırsa onu təyin edəcəyik. Bu təqribən ildə 6-7 min insanı əhatə edəcək. Bəzən heç onların məlumatı da olmur ki, onların iki hüququ var. Məsələn, yaşa görə pensiyanı alır və başa düşmür ki, həyat yoldaşı vəfat etdikdən sonra onun pensiyasının şamil olunması ilə pensiya məbləği artırıla bilər. Vətəndaşın məlumatı olmasa da, əmək pensiyaları haqqında qanuna təklif olunan dəyişikliklə bunu elektron qaydada təmin edəcək, deyə nazir əlavə edib. Qeyd edək ki, qanun layihəsi qəbul olunduğu təqdirdə 2024-cü il iyulun 1-dən qüvvəyə minəcək.